Salam, mən biologiya müəllimi Ülviyə Mahmudova. Mövzumuz qıcı kimilər. Bitkilər aləmi iki qrupa bölünür. İbtidailər, alilər. İbtidailərə yosunlar, alilərə isə ötürücü boruları olmayanlar və ötürücü borusu olanlar aiddir. Ötürücü borusu olmayan bitkilərə mamırlar, ötürücü boruları olanlara isə toxumu olmayanlar və toxumlular aiddir. Toxumu olmayanlara qıcılar, plan kimilər, psilofitlər, qatır quyruqlar, toxumlulara çılpaq toxumlular, örtülü toxumlular şöbəsi aiddir. Çılpaq toxumlulara saqovniklər, qozalılar, kinko, toxum örtüklülər, örtülü toxumlara isə birləpəllər və ikiləpəllər sinfi daxil olmuşdur. Qıcı kimilər şöbəsi. Müasir qıcı kimilər psilofitlərdən başlanğıc almış və devon dövründən məlumdur. Daş şömür dövründə geniş inkişaf etmiş nəhəng ağaclar olmuşdurlar. Hazırda ot şəkilli və tropiklərdə ağac şəkilli nümayəndələri yayılmışdır. Dəyişən mühit şəraitinə uyğunlaşma əlaməti kimi ilk dəfə həqiqi köç sistemi, yəni saçaqlı köç sistemi əmələ gəlmişdir. Kök yalnız vegetativ orqandan, yəni kökümsov gövdədən əmələ gəldiyi üçün onlarda əsas kök hələ inkişaf etməmişdir. Nəsil növbələşməsi ilə gedən çoxalma üsulu vardır. Cinsi çoxalma orqanları ilk cücərtidə protalda olur. Sporlar meyoz bölünməsi nəticəsində əmələ gəlir. Qeyri-cinsi nəslin nisbi üstünlüyü mövcuddur. Qıcı kimilərə qıcılar, qatır quyruqlar və planlar aiddir. Onlar xarici quruluşuna görə toxumlu bitkilərə az, inkişaf xüsusiyyətinə və kökümsov gövdəyə malik olmalarına görə çox oxşayırlar. Bundan başqa, bildiyimiz kimi qıcı kimilərin elmə 11.500 növü məlumdur. Bunlara misal olaraq Marsilya, Salvinia, Salagenellanı göstərə bilərik. Qıcı kimilər şöbəsinin ən geniş yayılmış nümayəndəsi erkək qıcıdır. Erkək qıcı uzun, saplaqlı, iki qat lələk vari yarpağa malikdir. İlk dəfə olaraq əlavə köçlər əmələ gəlmişdir. Onlar ehtiyat qida maddəsi toplanan kökümsov gövdədən inkişaf etmişdir. Protalda isə rizoidləri olur. Qatır quyruqlar və planlarda qıcı kimilər şöbəsinin nümayəndələridir. Marsilyanın şəklini görürsünüz, Silagenellanı görürsünüz və erkək qıcının təbiətdə meşə altında çəkilmiş şəklini görürsünüz. Qıcı kimilərin yarpaqları iki qat lələkvaridir və kölgəli, rütubətli və tropik meşələrdə çox olurlar. Hər il yazda inkişaf edən yarpaqlar uc hissəsi ilə böyüyür. Uc hissəsi ilbizvari yığılaraq açılır və yarpaqlar uc hissəsindən uzunluğa böyüyür. Qıcıların yarpağı həm fotosintezdə, həm də sporanginin əmələ gəlməsində iştirak edirlər. Yarpağın alt səthində qonur qəhvəyi rəngli qabarlarda sporangilər əmələ gəlir. Orada isə sporlar yetişir. Yetişmiş sporlar külək vasitəsilə ətraf mühitə yayılır. Əgər qıcıların inkişafına nəzər salsaq, aşağıdakı sxemə baxmamız lazımdır. Belə ki, yetkin cavan qıcının kökümsov gövdəsi və yarpaqları olur. Yarpağın alt hissəsində sporangilər yerləşir. Sporangilərin içərisində meyoz bölünmə nəticəsində sporlar yaranır. Sporlar haploid xromosom sayına malik olur. Sporlardan cavan cücərti, yəni ürəyə bənzər protal əmələ gəlir. Protal iki cinslidir, üzərində zigot əmələ gəlir. Protalın bir hissəsində anteridi, anteridi də spermatozoidlər, bir hissəsində isə arxigoni, arxigoninin içərisində isə yumurta hüceyrələr əmələ gəlir.
Spermatozoid quyruqludur və mamırlarda olduğu kimi qıcıların da mayalanması üçün mütləq suya ehtiyac var. Spermatozoidlər suda üzərək yumurta hüceyrənin üzərinə düşür və mayalanma baş verir. Mayalanmadan zigot əmələ gəlir. Zigotda xromosom sayı 2N, yəni diploid sayda olur. Zigotdan isə yetkin bitki inkişaf edir. Beləliklə, deyə bilərik ki, qıcılarda da nəsil növbələşməsi mövcuddur. Lakin, mamırlardan fərqli olaraq, birinci qeyri cinsi yolla, sonra isə cinsi yolla çoxalırlar. Üzərində spor əmələ gətirən bitki cinsi nəsil, qeyri cinsi nəsil adlanır. Üzərində qamet əmələ gətirən cücərti isə cinsi nəsil adlanır. Sxematik olaraq göstərmək istəsək, deyərik ki, zigotdan sporofit nəsil adlandırdığımız yetkin bitki əmələ gəlir. Bitkinin yarpağının alt hissəsində sporangi, sporangidə sporlar inkişaf edir. Sporlar meyoz yolundan əmələ gəldiyi üçün orada xromosom sayı yarıya enmiş olur. Spordan ilk cücərti olan protal yaranır. Protalın üzərində arxegoni və anteridi, yəni yumurta hüceyri və spermatozoid yaranır. Yumurta hüceyrəni spermatozoid su vasitəsilə üzərək mayalayır. Mayalanma nəticəsində diploid say bərpa olunur. Mayalanmadan zigot, zigotdan yenə yetkin fərd əmələ gəlir. Beləliklə, deyə bilərik ki, qeyri cinsi çoxalma ilə cinsi çoxalma növbələşmiş olur. Qıcı kimiləri digər nümayəndəsi isə qatır quyruğudur. Qatır quyruğunun budaqlanan gövdələrinin üzərində bir-birindən fərqlənməyən buğumlar olur. Yarpaqları topa düzülür. Yarpaqları topa düzülür. Çökümsov gövdələri ehtiyat qida ilə qidalanan yaz zoğlarını əmələ gətirir. Yaz zoğlarının rəngi qonur rəngdə olur və üzərində sümbülcük olur. Bu sümbülcüklərdə sporangin də içərisində sporlar əmələ gəlir. Sporlar yaz başı külək vasitəsilə torpağa düşür, qıcıda olduğu kimi inkişaf mərhələsi keçirdir, sonra isə yay cücərtisi əmələ gəlir. Çox illik ot şəkilli bitkidir, rütubətli meşə çəmənlərdə bitir, Avstraliyadan başqa dünyanın hər yerində yayılmışdır, çoxalması nəsil növbələşməsi ilə gedir, payızda yerüstü hissəsi məhv olur, kökümsov gövdəsi isə torpağın altında qalır. Turşuluğu çox olan torpaqlarda bitir, ona görə ona bioloji indikator da deyə bilərik. Böyrək xəstəliklərinin müalicəsində, daxili qanaxmalarda qan kəsici dərman kimi istifadə edilir. Sxeminə baxsaq, qıcının və qatır quyruğunun inkişafını bir daha dəqiq aydınlaşdıra bilərik. Qıcılarda dedik kökümsov gövdə var və yarpaqlar var. Yarpağın alt hissəsində sporangi, sporangidə qutucuqlar, qutucuqların içərisində sporlar əmələ gəlir. Sporlardan ilkin cücərti olan ürəyə bənzər protal əmələ gəlir. Protalın bir hissəsində arxegoni, bir hissəsində anteridi əmələ gəlir və arxegoni anteridini mayalayır. Mayalanmış zigotdan rüşeyim, rüşeyimlə isə yetkin fərd əmələ gəlir. Qatır quyruğunda isə dedik ki, iki cür cücərti var. Biri yaz cücərtisi, o birisi yay cücərtisi. Deməli, torpağın altında qışlamış kökümsov gövdənin üzərində yazda qonur cücərti çıxır. Qonur cücərtinin baş hissəsində sümbül, sümbülün içərisində sporangi olur. Sporangidə 4 qamçılı sporlar əmələ gəlir. Sporlardan 2 cür protal cücərir. Bu protalların birində spermatozoid,
O birisində yumurta hüceyrə əmələ gəlir. Spermatozoid su damcısı su ilə, şeh suyu ilə üzərə yumurta hüceyrəni mayalayır. Mayalanmış yumurta hüceyrədən zigot, zigotdan isə yay cücərtisi olan yaşıl rəngli cücərtə inkişaf edir. Yaşıl rəngli cücərtinin üzərində topa düzülmüş iğnə şəkilli yarpaqlar olur və fotosintez etmək qabiliyyətinə malik olurlar. Yay cücərtələrində ehtiyat qida maddələri torpağın altında köçümsov gövdədə toplanır. Payızın sonunda yaşıl rəngli olan yay cücərtisi quruyur və köçümsov gövdə torpağın altında qış dövrünü keçirdir. Yaz başı yenidən köçümsov gövdədə qonu rəngli cücərtilər yaranır. Planlarda qıcı kimilərin nümayəndəsidir. Planların gövdəsi sürünəndir və onun gövdəsi üzərində dik yabavari sümbülcüklər əmələ gəlir. Həmin sümbülcüklərdə sporangilər, sporangilərdə isə sporlar yetişir. Planonda ilk cücərtisi protal ürəyə bənzərdir. Onun üzərində arxegoni və anteridi əmələ gəlir və əmələ gəlmiş quyruqlu spermatozoid yumurta hüceyrəni mayalayır. Mayalanmış yumurta hüceyrədən zigot, zigotdan isə yetkin fərd inkişaf edir. Marsilya da qıcı kimilərin bir nümayəndəsidir. Onun köçümsov gövdəsi üzərində oval şəkilli sporangilər yerləşir. Sporangilərin içərisində sporlar əmələ gəlir. Sporlardan ürəyə bənzər protal inkişaf edir. Protalın üzərində spermatozoid və yumurta hüceyrə əmələ gəlir. Həmin spermatozoid yumurta hüceyrəni mayalayaraq zigota başlanğıc verir. Zigotdan isə yetkin fərd əmələ gəlir. Bildiyimiz kimi, qədimdə qıcı kimilərin ağac şəkilli nümayəndələri də var idi. Lakin hal-hazırda ağac şəkilli nümayəndələr məhv olmuş və qədimdə məhv olmuş ağac şəkilli qıcı kimilər hal-hazırda daş kömür yataqlarını əmələ gətirmişdilər. Diqqətinizə görə minnətdarıq.